Rusiyanın şimali Ossetiya Respublikasının paytaxtı Vladikavkaz şəhərində təcili tibbi yardım xəstəxanasında oksigen stansiyasında baş verən qəza nəticəsində 9 nəfər ölüb. Okhu24.com Riyanovostiya istinadən xəbər verir ki, bu barədə Şimali Ossetiya administrasiyasının mətbuat xidməti məlumat yayıb. Qəza nəticəsində ölənlər 47-85 yaşlı pasiyentlərdir. Rusiyanın müxtəlif yerlərində qəza baş verən xəstəxanaya Oksigen balonları göndərilir. Faktla bağlı cinayət işi açılıb.